Bu gün sizlərlə tez bazar qarışıq kələm turşusunun hazırlanmasını bölüşürəm. Bu kələm turşusunu e, hazırlayırıq. 4-5 gündən sonra sifrlərimizə yeməklərin yanında ağızdadə lənhuş edə bilərik. Ona görə də mənim kimi turşu sevənlər sizlər də mütləq hazırlayın və nuş edin. İlk evə kələmlər orta xırdalıqda doğranır. Üzərindən acı bibər, qırmızı bibər, köyük, pomidor, xiyar, köyük, cəfəri, dəfnə yarpağı. Bunların hər biri kələmin üzərinə əlavə olunur. Hə, bu arada videonu görənlər mütləq videonu yaddaşa alın ki, sizlər də hazırlayanda videonu axtarıb tapmaq sizlərə asan olsun. Səhifəni izləməyən xanımlarımız isə səhifəni takib alın ki, yeni-yeni videolar da sizlər də görmüş olasınız üzerinə duz əlavə olunur, yaxşı-yaxşı qarışdırırıq və kənarda 4-5 saat gözləyirik. Kələm tam su salır. Ondan sonra istədiyiniz bir qaba bu turşunu yığa bilərsiz. Mən şüşə balona yerləşdirirəm və üzərindən duzlu su qarışımı hazırlayıb turşunun, kələmin üzərinə əlavə edirəm. Dəspeşkindən sonraram, artıq bizim turşumuz hazırdır. Süfrəyə veririk. İnanın, xırtıltsı, dadı müsbət, həzəliyan, ağız dadı ilə noş idi. Beh-beh. Həyləyək.